Amma travma onda qalacaq. Yəni Aynur xanım, 3 əsas nüans göstərsəz bizə. Əlbəttə ki, valideynin sağlam düşüncəsi öz yerində, valideyn-uşaq münasibəti öz yerində. Xoşbəxt uşaq deyiləndə gözümüzün önündə hansı uşaq canlanmalıdır? bəli, indi mən sizə bunu Azərbaycan mühitindən deyim. Əlbəttə. Sevgi ilə və qayğı ilə əhatə olunmuş, şəksiz əhatə olunmuş uşaq. Yəni mən sənə bunu alıram, səni çox istəyirəm. Sən də mənə bunu verməlisən deyiləm, mühit deyil. Aha. Sevgi ilə, qayğı ilə əhatə olunmuş uşaq sağlam emosional rolu olan valideyn modeli və onun azad hərəkət edə biləcəyi yer. Biz səliqəli ailələriyik axı. Biz istəmirik evimiz dağınıq olsun. Bir səliqəli evdə bədbəxt bir uşaq böyüyür. Çünki istədiyi kimi hərəkət edə bilmir. Təəssüf. Mən axırdan başlayıram. Niyə? O uşaq alanını özünə təsdiq edə bilmir ki, mən həqiqətən burada sərbəstəmmi? Bəs biz bəzən görürük ki, səliqəli evin uşağı gedir başqa evi dağıdır. Niyə? Niyə Zümrüd xanım? Ehtiyacı var. Bəli, təbii ehtiyacdır. O bunu etməlidir ki, öyrənsin. Amma biz uşağa özümüz kimi böyütmək istəyiriksə, dağıdaq, birlikdə yığaq. Yığmaq mümkündür. Gəl birdən ona qədər sayaq və özümüz qəsdən uşağı qalib edirik ki, uşağımıza göstərək ki, sən bunu bacarırsan. Oyuncaqlarını daha tez yığa bildin. Bir mənalı şəkildə valideyn əgər sağlam, parlaq şəxsiyyət böyütmək istəyirsə, lider obrazı yetişdirmək istəyirsə, niyə deyirəm sağlam rol modeli? Axı bizim ailələrdə atalarımız həmişə birinci şəxsiyyətdir ki, evə qazanc gətirir. Evet. Uşaq bunu anasının gözündən görür. Uşaq ümumiyyətlə atasını anasının gözündən qiymətləndirir. Əgər uşaq ana təsdiq edirsə, bax bugünkü yeməyimizi kim gətirdi bizə? Atamız. Bax heç vaxt uşağa pulumuz yoxdur, kasıbıq, nələrsə çatmır demirik. Yox, biz bunu bugün belə istədik, belə etdik deməliyik. Yəni valideyni güclü göstərmək lazımdır. Atanı birinci güclü göstərmək lazımdır. Çünki gələcəkdə bizim karyera mühitimiz, karyeradakı uğurlarımız sırf atamıza bağlıdır. Cəmiyyətdə özümüzü